Həkəri və Tərtər çayları üzərində yerləşən 5 kiçik su elektrik stansiyası bərpa olunacaq. Bu məqsədlə Türkiyə şirkətləri ilə müqavilə imzalanıb. Layihənin həyata keçirilməsi dövlət özəl sektor tərəfdaşlığına, yeni iş yerlərinin yaradılmasına, bərpa olunan enerji sahəsində təcrübə və bacarıqların təkmilləşdirilməsinə töhfə verəcək. Həmçinin 2030-cu ilədək enerji istehsalında bərpa olunan enerji mənbələrinin payının 30%-ə çatdırılması nəzərdə tutulub.